Realdasız. Biz hazırda 20-ci sahədlanan ərazidəyik. Burada Badamdar şosesindən 20-ci sahəyə gedən yolda yenidən torpaq sürüşməsində aktivlik baş verib və hazırda yerli icra hakimiyyəti orqanları əraziyə baxış keçirirlər və bizim yanımızda Səbai rayon icra başçısı Vüqar Zeynalov var. Ətraflı məlumatı Vüqar müəllimin özündən öyrənəcəyik. Vüqar müəllim, xoş gördük. Hoş gördük. Siz özünüz də bildirdiyiniz kimi sürüşmə zonasında aktivlik bu günləri baş verdi. Ən əsası olan odur ki, təlafat yoxdur. Bir, ictimai yaşı obyektinə zərər deyib. İki, evin əhalisi yaşayan insanları təhliyə olunub bir tərəfdən. Yəni, evlər şükür olsun ki, zədələnməyib, amma təhliyə olundu. Bir də bir avtomobil torpaq altında qalıb, o da şükürlər olsun ki, içində adam olmayıb. Yəni, ümumilikdə ən vacib olan məsələləri biz artıq yerinə yetirdik. Fövqəladə Hallar Nazirliyinin işçiləri ilə bir yerdə və polis orqanları ilə bir yerdə lazım işlər bu ana həll olunub. İndi yağın ki, inşallah sabahlarım aidiyyəti qurumlar bu məsələ ilə bağlı öz sözlərini deyəcəklər. Aydınlıq, təşəkkür edirəm Vüqar müəllim. Qeyd edək ki, biz hazırda Badamdar şosesindən 20-ci sahəyə gedən yolda torpaq sürüşməsi baş verən ərazidəyik və bizə müsahibə verən şəxs Səbai rayon icra başçısını İzra başçısı Vüqar Zeynalov idi və o ətraflı məlumatı diqqətinizə çatdırdı. Qeyd eləyək ki, bir müddət öncə də bu ərazilərdə torpaq sürüşməsi baş vermişdi və hazırda yenidən aktivləşib və nəticədə iki xidməti obyekt və bir avtomobil zərər görüb. Demək olar ki, avtomobil tamamilə torpaq qatının altında qalıb, lakin buna baxmayaraq mülki şəxslərdən zərər çəkən olmayıb, ərazidəki sakinlər dərhal təxliyə olunub. Qeyd edelim ki, hadisə bugün saat 21:05 radələrində baş verib və dərhal Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə məlumat daxil olub və məlumat daxil olduqdan sonra əraziyə yerli icra qurumları və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub və burada baxış zamanı ətrafdakı evlərə çox da zərər dəymədiyi müəyyən olunub. Hazırda siz kadrlardan ərazinin hansı vəziyyətdə olduğunu bir daha aydın görürsünüz. Və bir daha diqqətinizə çatdırım ki, baş verən hadisə zamanı bir ictimai yaşayış obyekti və iki fərdi yaşayış evi zərər görüb və həmin evlərdə yaşayan sakinlər dərhal təxliyə olunub. Xoşbəxtlikdən heç bir tələfat yoxdur. Hadisə zamanı bir maşın gördüyünüz bu torpaq qatının altında qalıb, lakin maşının içərisində heç kim olmayıb və xəsarət alan yoxdur. Qeyd edək ki, biz hazırda Badamdar şosesindən 20-ci sahəyə gedən ərazidə çəkiliş aparırıq. Burada yenidən bir müddətdən sonra torpaq sürüşməsində aktivlik baş verib, siz isə realı izləməkdə davam edin.